Mən adı Fəmini Abdullah Dilşad. Data təlim stratejisində mental gətik yaradım. Öz umumən dəsturlar sahəsinə 2020-ci ildə başlamam, yəni aynən karantin vaxtları dəsturlaşa qızıqışım səbəbli şu vaxtdan başlayıb bu sahada oxub ürgənib başlamam. Şoxodan freelance saytlarla şuğullanıram, yəni Upwork, Worklarda onlayn zəkaz alıb işə görürəm. Bundan taşqarı yaxında Intellect Service kompaniyasında dəstur sifətində, stajyor sifətində təcrübə aşırıram. İndi bundan keyin və oylayman bütün kəsiblər eyni IT-yə barıb da qaladı. Öz umumən IT-nin əsası bəcərib bir adamın vazifası adamların işini asallaşdırış. Yəni şundan başqa nərsə maqsəd etilməyə. Bundan keyin bu düşünə bilər. Yəni adamlar işini qiyləşdirəş emas, asallaşdırış hərəkət edirlər. İlk keyin şu nərsəni asallaşdırıb duran üçün köp pul tölənədi. Zamanəvi balların hamısı tuluq texnologiyaya qızıqadı. Məsələn, bizə ilə başda mən özüm də öyündüklərim bu nərsəyə səl qarşıraq olan, çünki köp kompüterə qarama, yəki məsələn, telefon oynama deyən muammalar hazırlı yaşada tuluq buladı. Məsələn, adlı özüm ülkələrimim də atanlarım xud düşünərsə aytadı. Yəni, telefona köp qaraş, kompüterə köp oynaş, zərər ap gələdib. İndi qaysıdır mənada doğru, lakin bu nərsəni doğru yönaltırıb bir şey etdə qoyulma. Səbəbi, hazırlı yaş avladını, yəni tuluq nədir? Şəkillənişi aynən texnologiya ilə bağlı. Yəni doğuluşundan hazır yaşayıb duranın faqat kompüter və ya ki, bəzən telefon həm nərsə virtuallığa öyrənib qoyadı. Şun üçün hazırki ballarda əvvəlki ballara qaraganda, yəni texnologiyaya buğan qızıqışı belə. Bizim WebKids yönəlişimizdə əsasən 4 aylıq təlim oladı. Yəni şu 4 aylıq mobilində HTML, CSS, keyin Bootstrap, Tailwind həm də JavaScript əsasları öyrətib barıladı. Mən özü suni intellekt hazır ən qlobal bolub duran muammalardan biri. İmanda ruhiyyət bərliyə, məsələn, aynən ChatGPT qaysı kəsiblərini onları egəlləş mümkün deyəndə dəsturçuluq kəsiblərini göstəriyəm. Lakin bu mənimcə xataraq səbəbi, mən özüm dəstur sifətini aid edən olsam, ChatGPT-ni işlətik gördüm. Aynən mən ona bərilgən vazifanı toluq küngüldeydi, ət bilmiydim. Bəribir, bu ne qayda olmasa robot, insanla farkı var. Yəni bunda kreativlik yox. Yəni insançılıq seziş ya ki bu masa bunda yaratıcılıq xüsusiyyəti yox. Şun üçün həm bəribir bu ChatGPT ya ki özü umumən süni intellekt zor buğan bilən insançılıq onu egəllə bilməyir.